Hər birinizi salamlayıram. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin kimya müəllimi Babayev Elman. Bugün sizə Dost Akademi tərəfindən kimya fənnindən keçirilən sınav imtahanının, yəni sertifikasiya hazırlığı üçün, sertifikasiya və MİQ hazırlığı üçün keçirilən sınav imtahanında tərtib etdiyim sualların izahını paylaşacağım. Bir geniş izah olacaq və həmçinin də yeni tipli suallarımız var və bu sualların da gələcək dövrlərdə, yəni gələcək zamanlarda həm MİQ-ə, həm 4-cü qrup üçün düşmə ehtimalları var. Başlayaq ilk sualdan. Birinci sual müasir atom nəzəriyyəsinə aid olan bir sualdır. Bu da yeni tipli suallardan biridir. Bu sualı ümumiyyətlə demək izah etməyim üçün əlavə bir vərəq açmış olacağım və orada biraz geniş izah etmiş olacağım bunu. Təkrar edirəm, çünki bu tipli suallar yeni suallardır. Diqqətli olmağınızı tövsiyə edirəm. Demək, müasir atom nəzəriyyəsində bizim adlarını eşitdiyimiz sadəcə bir komponentlər var ki, həmin komponentlərin, indi biz geniş izahına baxaq, bunlar hansılardır? Baş kvant ədədi dediyimiz N, bucaq momenti kvant ədədi, yəni bucaq momenti dediyimiz L, magnet kvant ədədi dediyimiz ML və spin kvant ədədi dediyimiz MS. Və indi bunların ayrı-ayrılıqda izahlarını vermiş olaq. Burada həm N baş kvant ədədi, həm L və ML hər üçü elektronun harada yerləşdiyini bildirmiş olacaq bizə. Yəni, elektron haradadır? Bunu sadəcə bizə çatdıracaq. MS isə elektronun sadəcə yönünü mənə bildirəcək. Yəni, elektron spin kvant ədədi yuxarı yoxsa aşağı istiqamətlidir, bunu mənə bildirmiş olacaq. Başlayaq baş kvant ədədindən, yəni N, baş kvant ədədi, yəni elektronun olduğu enerji səviyyəsini göstərir. Elektronun olduğu enerji səviyyəsi. İlk növbədə biz atom quruluşuna bir daha nəzər salaq. Atom müsbət yüklü nüvə və onun ətrafında hərəkət edən nədir? Mənfi yüklü elektronlardan ibarətdir. Burada bu görünən mərtəbələrdir, yəni enerji təbəqələridir və biz buna sadəcə yarısını belə hər zaman məsələlərdə çəkdiyimiz üçün buna yarım səviyyə olaraq da qeyd edəcəyik, demiş olacaq. Deməli, baş kvant ədədi dedik, elektronun nüvvədən hansı məsafədə yerləşdiyini göstərir. Baxın, nüvvə buradır. Hansı məsafədə? Yəni, burada mı? Burada, yoxsa burada yerləşdiyini müəyyən edəcək. Məsələn, N bərabərdir 3 dedikdə, bu o deməkdir ki, elektron 3-cü enerji səviyyəsində yerləşir. Buna biz baş kvant ədədi deyəcəyik. Bəs 3-cü yarım səviyyədə, yəni 3-cü enerji təbəqəsində hansı orbitallarımız var? 3-cü enerji təbəqəsində biz bilirik ki, bizim S, P və D orbitallarımız var. İndi, əzizlər, bəs elektron bu orbitalların, yəni S, P və D orbitallarının hansında yerləşir? Bunu müəyyən etməyimiz üçün isə bizim digər bir komponentimiz bucaq momenti, yəni bucaq moment kvant ədədi istifadə olunacaq. Yəni, bu elektron S-də, S orbitalı, P orbitalı və D orbitalında, yəni orbitalın növünü müəyyən etmiş olacaq ki, buna da biz bucaq moment kvantı demiş olacaq. Məsələn, L bərabərdir 1 deyər isə, burada hansı orbitaldan söhbət gedəcək? P orbitalından söhbət gedəcək. Əgər L bərabərdir 0-dırsa, S orbitalı, L bərabərdir 2-dirsə, D orbitallarından bəhs etmiş olacaq ki, bunu da indi biraz sonra sizə tam açıq şəkildə izah etmiş olacaq. İndi isə
Üçüncü komponentimize bakaq. Üçüncü komponentimiz biz dedik ki P orbitalında yerleşti. Yəni biz baştan qeyd etdik M bərabərdir nə 3-dürsə, L bərabərdir 1-dirsə. Yəni elektron üçüncü enerji səviyyəsində L bərabərdir 1. Yəni P orbitalında ML isə nə ifadə edəcək? P orbitalının özü daxı 3 dənədir. PX, PY və PZ. Bu PX, PY və PZ-in hansında elektron yerləşəcək? Ona artıq müəyyən edəcək nə? Magnet kvant ədədi. Məhz bu ML dediyimiz. ML deyirik buna. Magnet kvant ədədi. Yəni orbital içərisində elektronun yerləşməsini, yer dəyişməsini müəyyən edəcək. İndi isə elektron, tutaq ki, deyirik ki, elektron yerləşib PY-də. Axı PY-in özü iki, bunların hər biri iki elektron ala bilir axı. Həm yuxarı, həm də aşağı. İndi elektron yuxarıdırmı, yoxsa aşağı istiqamətdədirmi? Bunu isə müəyyən edəcək spin kvant ədədi. Yəni MC dediyimiz komponent müəyyən etmiş olacaq. Demək, bunlara biz bir məntiqi olaraq yanaşmış olduq. Sadəcə olaraq indi biraz geniş şəkildə bunlara baxaq ki, bu baş kvant ədədi və demək, magnet kvant ədədi, bucaq momenti kvant ədədi. Bunlar məsələlərdə necə tətbiq olunur, mütləq ona nəzər salaq. Demək, ümumiyyətlə, baş kvant ədədi dediyimiz, yəni bu N, N-in qiyməti hər zaman tam ədədlər alar əzlər. Yəni biz bilirik ki, yarım səviyyələr hər zaman tam olar. 1, 2, 3, 4 və s. L isə, yəni L, biz dediyimiz bucaq moment kvant ədədi ilə N arasında bir əlaqə var. L bərabərdir N çıxaq 1. Yəni bu L bərabərdir N çıxaq 1 olar demək deyil bu. Yəni L N çıxaq bir qədər qiymət alar deməkdir. Məsələn, tutaq ki, N bərabərdir 1. Bu nə deməkdir? Bu, o deməkdir ki, birinci yarım səviyyədən bəhs edər. Düzdürmü? Yəni, elektron birinci yarım səviyyədən bəhs edir. N bərabərdir 2 olsaydı, ikinci yarım səviyyədən bəhs edəcəkdir. İndi burada N bərabərdir 1 demək, L nə qiymətini alar? L bərabərdir 0 qiymətini alar. Sıfır qiyməti hansı orbitaldan bəhs edəcək? S orbitalından bəhs edəcək. Bəli, S orbitalı. Deməli, bizim 4 orbitalımız oldu. S orbitalı, P orbitalı, D orbitalı və F orbitalı. Demək, birinci yarım səviyyəmdə mənim oldu S orbitalım. İkinci yarım səviyyəmdə olacaq S və P orbitalım. Üçüncü yarım səviyyəmdə həm S, həm P və D orbitalı. Dördüncü yarım səviyyəmdə S, P, D və F orbitallarım. Deməli, burada S orbitalı niyə oldu L bərabərdir 0 olanda? Çünki birinci, deməli, elektron birinci enerji səviyyəsində yalnız S orbitalı vardır. Yalnız S orbitalı vardır. Ona görə L-imiz bizim 0-a bərabər olacaq. İndi tutaq ki, N bərabərdir 2 desəm. N bərabərdir 2 deyəndə burada 2 qoysam, yəni 2 ikinci yarım səviyyəmdədir elektron. L isə L də bərabərdir nə olar? 1. Yəni 1-ə qədər qiymət alar. 0 və 1. Baxın, 0 və 1. Burada ikinci yarım səviyyədən söhbət getdi. İkinci yarım səviyyədə hansı mənim orbitallarım oldu? S və P orbitallarım. Fikir verirsiniz, həm 0 var, həm 1 var. Yəni biz S-ə nə dedik? Həm də 0 orbitalı dedik. P-yə isə 1 orbitalı dedik. Deməli, 0 S-dir, 1 P-dir. İndi N bərabərdir, əgər 3 olsa, L bərabərdir nə olacaq? 2, yəni 2-yə qədər qiymət almış olacaq. 2-yə qədər qiymət alma nə deməkdir? 0, 1 və 2. Burada nə deməkdir? S var, 0 orbitalı 1. P var, 2 isə nədir? D. Bəli, doğrudan da üçüncü mənim, yəni baş kvant ədədim 3-dürsə, üçüncü enerji təbəqəmdə mənim həm S, həm P və həm də D orbitalım olmuş olacaq. Daha doğrusu, vardır, yəni bu qətiyyətlə belədir.
Növbəti bizim izahımız magnet kvant ədədidir. ML-dən söhbət gedəcək, ML-dən söhbət eləyəcək ki, bu da təkrar bir də deyirəm elektronun orbital içərisində yönünü müəyyən edəcək. Məsələn, S orbitalı, neçə dənə S orbitalımız var əzizlər? Bir S orbitalımız var. Yəni, bircə S orbitalımız var. O zaman elektronun bu S orbitalından başqa, yəni tutaq ki, birinci yarım səviyyədə yalnız S orbitalım var. Elektron birinci yarım səviyyədə bundan başqa hər hansı bir orbitalda yerləşmə ehtimalı var mı? Xeyr, yoxdur. Ona görə yalnız S orbitalında yerləşmiş olacaq. Yəni, biz S-ə sıfır orbitalı demiş olacaq. Məsələn, P orbitalımız neçə dənədir? 3 dənə. 3 dənə xanamız var. Düzdür, PX, PY və PZ. Elektron bunların hansınasa yönlənə bilər. Həm PX-ə, həm PY-ə, P, həm də PZ-də. Deməli, mənim qiymətim neçə fərqli qiymət ala bilər orada? Deməli, 3 fərqli ML qiymət ala bilər. Düzdür mü? Həm PX, həm PY, həm PZ-də gedə bilər. Və yaxud da D-də. O cümlədən 5 fərqli qiymət ala bilər. Çünki 5 xanamız var axı orada. 5 orbitalımız var. D orbitalı 5 dənədir. P orbitalı 3 dənə, S orbitalı 1 dənə. İndi ML ilə L arasında belə bir düstur var. 2L plus 1. Yəni bu əlaqə var. Bu nə deməkdir? Bunu da izah edim. Artıq bütün məsələmiz həllini tapacaq. Biz dedik ki, S orbitalı deyəndə L bərabər olar 0-a. Əgər L bərabərdir 0 olsa, burada yerinə qoysam, ML-im nəyə bərabər olacaq? 1-ə. Deməli, ML 1-dirsə, bu 1. Bu 1 o deməkdir ki, 1 yalnız 0 orbitalla bəhs edir. Yəni, 0 qiymətini alacaq. Baxın, P orbitalı, indi tam çatacaq artıq sizə, P orbitalı nə deməkdir? 1 deməkdir. Mən bura 1 qoysam, L bərabərdir 1 olsa, ML-im neçə olacaq? L bərabərdir 1 olsa, ML-im bərabər olacaq 3. Deməli, P orbitalı, bəli, 3 dənədir. 3 qiymətimi, 3 dənə qiymət alacaq. S orbitalı 1 dənə qiymət alacaq, o da 0 qiymətini. P orbitalı mənfi 1, 0, müsbət 1 qiymətlərini alacaq. İndi D orbitalına baxaq. D orbitalında L bərabərdir 2. Mən 2 qoysam, ML-im bərabərdir 5 olacaq, bəli. D orbitalım 5 dənədir, 5 qiymət alacaq. Mənfi 2, mənfi 1, 0, müsbət 1 və müsbət 2. Fikir verirsiniz mi? Bu 3 qiymətini aldı, burada 1 qiymət, burada 5 qiymətini almış oldu. Yəni D orbitalında 5 xana varsa, deməli 5 fərqli qiyməti aldı. Baxın, həm müsbət 2 özünü, həm mənfi 2 özü, həm müsbət 1, həm mənfi 1, həm də 0. Fikir verin, burada D orbitalı, yəni 3-cü orbitalda həm S var, həm P var, həm də D orbitalı. Görürsünüz mü? S orbitalı, S orbitalı burada da var. Yəni 0 bizim S orbitalımız hesab olunacaq. İndi isə keçək məsələmizin özünə və məsələmizi də həll etmiş olaq. Demək, neytral X atomu üçün L bərabərdir 1 olan orbitallarında cəmi 15 elektron olarsa. Aha, L bərabərdir 1 deyirsə, mənim deməli P orbitalımdan söhbət gedəcək. P orbitalında deyir 15 elektron var. Bəli, mən onu yazacağım. Elə edəcəm ki, 1S2, 2S2, 2P6... 3S2, 3P6, 4S2, 3D10 və indi sayıram. P orbitalımda 15 elektron olmalıdır. Baxın, L verdi 1. Bu mənə o istiqaməti göstərdi ki, orbitalım P-dir. 15 elektronum var. P-də 6 buradadır. 6 buradadır. 12 və indi neçəsi çatmır? 3-ü. Olacaq 4P3. Bu da cəmləyəndə 6, 6, 12, bu da 3, 15. Deməli, mənim oldu neçə? 15 elektronum. Deyir ki, son orbitalın baş kvant ədədi 4-dür. Bəli, bu ifadə doğrudur. Son orbitalın, son orbital nədir bu? Baş kvant ədədi nə idi? Elektronun yerləşdiyi, o elektronun yerləşdiyi yarım səviyyə. Yəni, enerji təbəqəsi, bəli, neçədir? 4-dür. Bu doğrudur. ML-si 0 qiymətini alan 15 elektronum var. Baxaq. 0 qiymətini alan 15 elektronum. Sayaq, S-də 0, baxın 0, 0, P-də 3 qiymət alacaq, mənfi 1, 0, müsbət 1, bu da 0-dır, P mənfi 1, 0, müsbət 1, S 0, D mənfi 2, mənfi 1, 0, müsbət 1, müsbət 2, P-də burada, indi baxın, bunu axırda deyəcəm, 0 qiymətini alan deyir 15 elektronum var, bəli, doğrudur bu, niyə doğru olur? Çünki 0-da neçə elektron var? 2, 4, burada S,
fikir verin. Emilesi sıfır kıymetini alan diye sıfırları sayacağım. 2 elektron, 2 elektron. S orbitalında da 2 elektron var burada. 4, 2, 6. Burada da yine sıfır orbitalım var. S 6, 2, 8. Burada 0, 10. D'de de sıfırım var. 12. Ve bir de yeniden sayalım. Demeli 2, 4, 6, 8, 10, 12, 14. Bəli. Burada tam dolmadığı üçün P. Fikir verin, tam dolmadığı üçün. Sıfır var, düzdür. Sıfır orbital. Ama bir dənə elektron olmuş olacak. P 3'dür. Tam cütləşmir burada. 2 elektron yoktu. S'də bir orbital. Bir elektron var. Ona göre olacak bir ve cəmləyəndə 15 elektronum var. Bu da doğrudur. 5-ci grupun əsas yarım grup demək elementidir. Bəli, 5-ci grup əsas yarım grup elementi nədir? Sonuncu dövrdə olan, yəni sonuncu enerji təbəqəsində olan elektronlarımın cəmi mənim elementimin yerləşdiyi qrupun nömrəsini göstərəcək. Baxın, 4s2, 2 elektron, 4p3, 3 elektron, 2 plus 3, 5. Yəni 5-ci qrupun əsas yarım qrup elementidir. Doğru cavabımız 1, 2, 3 idi burada. Növbəti sualımıza keçək. Demək, birləşməsi ilə əlaqəli hansı ifadələr doğrudur burada? Demək, burada mən görürəm ki, söhbət karbon turşusundan gedir və öz də doymamış karbon turşusundan gedir. Çünki burada mən artıq bu iki qat rabitəni görməliyəm. Bu da yeni tipli suallardandır. Belə karbon zəncirli, gizli zəncirlər veriləcək və sizlərdən adlandırmaları soruşulacaq. Demək, iki növ funksional qrupu özündə saxlayır deyir. Bəli, niyə iki funksional qrupu özündə saxlayar? Çünki bir karboksil qrupu özündə saxlayar və bir də etilen qrupu karbohidrogenlər, yəni alkenlər qrupu karbohidrogenlərdə olan iki qat rabitəyə onu xarakterizə edir. Ona görə iki növ funksional qrupu özündə saxlanmış olur bu. Bir doğrudur. İkinci, pentin 3 turşusu olaraq adlandırılır. Biz karbon turşularının adlandırılmasını keçərkən oradan artıq bilirik ki, karbon turşularını adlandırarkən karboksil qrupu tərəfdən nömrələnməmiz başlayacaq. 1, 2 və aha, burada biz əsas məsələni unutmamalıyıq, karbonları qeyd etməliyik. Baxın, burada karbon karboksil qrupu qeyd olunub. Karbon 1 burada, 1 burada, 1 burada və 1 burada. Yəni, belə bir sual görsəniz, burada ən uc nöqtələrinə karbonları mütləq qeyd edirsiniz və bundan sonra artıq əməliyyatlara başlamış olursunuz. Pentin 3 turşusu. Mən adlandırmamı davam edirəm. Karboksil qrupu tərəfdən nömrələməmə başladım. Demək, 1, 2, 3, 4, 5. Bəli, pentin 3. Niyə 3? Çünki 3-cü karbonda artıq 2 qat rabitə olmuş oldu. Alkenlər də en sonluğu ilə bitdiyi üçün bu pentin 3 turşusu olaraq adlandırılmış olacaq. Molekulumda sp2 hibrid halında olan 2 karbon atomu var. 3 karbon atomu var əzizlər. Çünki bir karbon atomu budur, ikinci karbon atomu budur, üçüncü karbon atomu isə məhz bu karboksil qrupunda olan karbon atomudur ki, bu da sp2 hibrid halındadır. Çünki 2 qat rabitə ilə oksigen və OH-a birləşmiş olur. Doğru cavabımız burada 1-2 olmuş olacaq. Növbəti sualımıza keçək. Üçüncü sualımız bizim demək məhlullara aid olan bir sualdır. Məhlullar 3C-yə bölmüşük biz. Məhlulların orta çətin tipli sualıdır. Yəni elə bir çətinlik yoxdur burada. Göstərir ki, həll olma 100 qram sudadır. Mən görürəm ki, burada 100 qram suda 80 qram nə həll olur? Natrium nitrat. 80 qram natrium nitrat həll olur. Və mənə deyir ki, 200 qram suya, aha, bəs 200 qram suda nə qədər duz həll olar? X bərabərdir 160 qram natrium nitratın natrium NO3 həll olar. Düzdür mü? Natrium NO3 160 qramda həll olur. Mənim temperaturum burada dəyişmir əzizlər. 10 dərəcə Selsi deyir, elə burada da 10 dərəcə Selsi də deyir. Mənim temperaturumda nə artma var, nə azalma var. 250 qram natrium nitrat əlavə olunur. Nə qədərim var? 160 qram. 250 minus 160 qram. Deməli, mənim 90 qram natrium NO3-üm həll olmadan qalacaq. Demək, mənim doğru cavabım 90 qramdır. Y variantı. Nitrat turşusunu yadda saxlayırıq ki, bütün duzları suda həll olar. Həll olmadan qalma başqa bir şeydir.
hel olma, hel olma başka bir şeydir. Dördüncü sual, bu da yeni suallardan biridir ama mentik burada var. Esasen mentiğe fikir vermek lazımdır. Sırf mentikli bir sualdır bu. Birinci, iyonlaşma enerjisi. İyonlaşma enerjisi nedir? İlk önce onu deyelim. İyonlaşma enerjisi elektronun demek kopara bilmesi için sərf etdiyi bir enerjidir, iyonlaşma enerjisi. Yani birinci yarım səviyyə olsun, ikinci yarım səviyyə olsun, birinci, ikinci, üçüncü yarım səviyyə olsun. Bunu belə göstərim ki, daha sizə aydın olmuş olsun. Yani tutaq ki, elektron yerləşir burada və biri də burada yerləşir. Mən bu elektronu qoparmaq üçün daha çox güc sərf edə bilərəm, yoxsa bu elektronu qoparmaq üçün daha çox güc sərf edərəm. Əgər mənim elektronum nüvəyə, yəni atomun mərkəzinə yaxındırsa, elektron da mənfi yüklüdür, atomun mərkəzi müsbət yüklüdür. Müsbət nə edir? Hər zaman mənfini tutub saxlayır. Yaxındırsa, deməli o daha güclü qolla, daha möhkəm tutub saxlayacaq və onu qoparmaq üçün daha çox enerji tələb olunacaq. Amma uzaqda yerləşən elektronu qoparmaq daha rahatdır. Ona görə onun üçün daha az iyonlaşma enerjisi, yəni enerji sərf etmə lazım olacaq. Bir daha. Demek bu məsələnin ardına fikir verək. Proton sayından asılı qrafik verilib. A, B, C, D və Y element atomlarının nüvə yükləri. Nüvə yükü nədir? Proton sayı. Ardıcıl qiymətlər olub. D atomunun elektron quruluşu, düzülüşü 2P6 ilə bitir. Aha, 2P6 ilə mən bitirməliyəm əvvəlcə bu elektronumu. Hansı elektronum deyir? D atomunun elektronu. Deməli, yazacağım D atomu 2P6 ile bitir. Deməli, bu olacaq 2, neçə? 8, çünki 1S2, 2S2 və 2P6. Deməli, D mənim elementimin proton sayı nə oldu? 10, çünki 2 plus 8. Nədir? Sıra nömrəsi 10. Deməli, bu yerləşdirilə də 2S2, 2P6, 2 plus 6, 8. Yəni, 8-ci qrupun P elementi P ilə orbitalla bitdiyinə görə əsas yarım qrup elementidir. Bu olacaq ardıcıl qiymətlər olduğunu nəzərə alaraq dediyi üçün əgər bunun sıra nömrəsi D-nin 10-dursa, o zaman C-nin sıra nömrəsi nə olacaq? C olacaq 9, B olacaq 8, A olacaq neçə? 7. Deməli, bunları mən yerləşdiyi qruplara uyğun düzsəm, bu olacaq 7-ci qrupun əsas yarım qrupu, B olacaq 6-cı qrupun əsas yarım qrupu, A olacaq 5-ci qrupun əsas yarım qrupu. Və salam əzlər, burada məntiq bitir. Artıq mən cavablarıma uyğun olaraq bunu nə edə bilərəm, tapa bilərəm. Deyir ki, buna görə yanlış olanı müəyyən edin. B elementi birləşmələrində mənfi 2 ilə müsbət 6 oksidləşmə dərəcəsi göstərə bilər. Əgər elementin sıra nömrəsi yadınızdadırsa, buna avtomatik cavab verəcəksiniz. Bu oksigendir, sıra nömrəsi 8-dir və biz bilirik ki, və yaxud yadda deyilsə, bunu belə yadımıza salacaq. 6-cı qrupun əsas yarım qrup elementləri bizə lazım olan hansılar idi? Oksigen və kükürd. Və əgər demək, sıra nömrəsi, burada hətta, bəli, yeni də hətta deyək, Y qaldı. Demək 8-ci qrupdan sonra, baxın, ardıcıl qiymətlər olduğu üçün, mən yeni də mütləq buradan tapmalıyam. Ardıcıl qiymətlər olduğu üçün 9-un 8-dən sonra neçə gəlir? 9. 9-cu qrupun əsas yarım qrupu, ümumiyyətlə 9-cu qrup varmı Mendeleyev dövrü sistemində? Yoxdur. Ona görə, burada artıq dövrün sayı bir ədəd düşmüş olacaq. Burada da məntiq görürsünüzmü? Yəni, ikinci dövrlə bunlar hamısı neçə idi? Bunların hamısı bir ikinci dövr elementləri idi. Amma bu neçə olacaq? Üçüncü dövr elementi olacaq. Birinci qrupun əsas yarım qrupu olacaq. 2, 8, 1, yəni sıra nömrəsi 11 olan bir element olmuş olacaq. Yəni üçüncü dövr, birinci qrupun əsas yarım qrupu. Demək, indi keçə bilərik artıq. Deməli, B elementi oldu nə? Oksigen. Və mən bilirəm ki, oksigen birləşmələrində mənfi 2 və müsbət 6 oksidləşmə dərəcəsi göstərə bilməz. Elə mənim yanlış variantım budur. Həmin mənfi 2, müsbət 6 oksidləşmə dərəcəsini göstərə bilər yalnız nə? Kükürd. Oksigen B
Biz bilirik ki birleşmelerinde en çok menfi iki oksidaşma derecesi gösterir. Menfi bir oksidaşma derecesi gösterir. Menfi 1 bölü 2 bize lazım olmayan. Lakin bu da var. Menfi 1 bölü 2 oksidaşma derecesi gösterir. Ve demek oksigen floridde neçə oksidaşma derecesi gösterir? Müsbət 2 oksidaşma derecesi demek göstermiş olur. Demek burada biz bildik ki indi oksigen burada yanlış variantın B A'dır. Əgər bir digər tərəfdən də oksigen yadınıza düşməsə, bilməlisiniz ki, bizim 3 elementimiz var idi ki, fon dediyimiz flor, oksigen, azot yerləşdiyi qrupun nömrəsinə uyğun valentlik göstərməz. Növbəti variantlarımıza baxaq. Y elementinin bütün valent elektronları S orbitallarındadır. Təbii ki, mən burada görürəm ki, 3S1 ilə bitir. Y elementi. Və valent elektron nədir? Sonuncu xarici elektron təbəqəsi dedikdə biz hansı elektron təbəqəsini başa düşürük? Ən sonuncu, yəni xarici budur. Ən sonuncu elektron təbəqədə olan elektronların sayı valent elektronla müəyyən edir. 3S1 görürəm ki S orbitallarındadır. Bəli, bu doğrudur. A, D və Y elementləri dairəvi simmetriya xassəsinə malikdir. Əzizlər, ümumiyyətlə bunu belə yadda saxlayın ki S1 ilə bitən 5-ci P3 ilə bitən bitirsə burada dairəvi simmetriya mövcuddur. Bu ayrıca bir dərsdir. Bunu atomun quruluşunda suallar olacaq, paylaşacağım. Orada izah etmiş olacağım. Bəli, dairəvi simmetriya xassəsinə malikdirlər. Həmçinin 8-ci qrupun əsas yarım qrupunda olan elementlər və 1-ci qrupun əsas yarım qrupunda olan elementlər. D variantı A, B, C və D elementləri dövrü sistemin P blokunda yer alırlar. Bəli, görsəsə həqiqətən də atsaz görərsə 2P6 P elementi, P4 P elementi. Digəri də 5-ci qrupun əsas yarım qrupu, yəni 2-5, düzdürmü? 2S2, 2P3, yəni P elementidir. Bu da doğrudur. Y variantına da baxsaq, C elementinin elektrona hərisliyi, Y elementinin isə atom radiusu ən böyükdür. Elektrona hərisliyi ümumiyyətlə D elementinin, yəni təsirsiz qazlar, bildik ki, 8-ci qrupun əsas yarım qrup elementləridir. Təsirsiz qazların elektrona hərisliyi nəzərə alınmayacaq əzizlər. Buna görə də 7-ci qrupun, yəni C elementinin elektrona hərisliyi daha böyük olacaq, qrupun nömrəsi böyük olduğu üçün. Atom radiusu isə ən böyükdür. Bəli, Y elementinin atom radiusu böyük olar. Atom radiusu nə idi? Dövrlərin sayı artdıqca, baxın, 1-ci dövr, 2-ci dövr və 3-cü dövr. Y elementinin 3-cü dövrdə yerləşir. Dövrün sayı artdıqca atom radiusu nə edir? Atom radiusu nədir? Mərkəzdən enerji təbəqəsində, yəni yarım səviyyəyə qədər olan bir yol deməkdir. Ona görə burada demək bu, baxın, birinci yarım səviyyənin radiusu böyük olar, yoxsa mərkəzdən üçüncü yarım səviyyəyə qədər, təbii ki, üçüncü yarım səviyyəyə qədər olan radius böyük olmuş olar. Növbəti sual, 5-ci sual, bunun sadəcə şərtini biraz böyük yazmışam, amma sual çox sadədir. Birinci qrup hətta səviyyəsindədir. Laboratoriyada təcrübə aparan müəllim içərisində xlorid və nitrat turşusu olan, lakin üzərində heç bir etiketi olmayan iki şüşə qablar arasında seçim edir. Müəllimin bu şüşə qabları bir-birinə ayırma və hər bir turşunun etiketini şüşə qabının üzərinə yapışdırmasıdır. Bunun üçün o nə etməlidir? Baxın, H-xlor və HNO3 turşularından söhbət gedir. Mən hansı təcrübəni, hansı sınağı aparmalıyam ki, bunları bir-birindən ayıra bilim. Təbii ki, biz bilirik ki, hidrogendən sonra yerləşən metallar nitrat qatı və duru nitrat turşusu və qatı sulfat turşusundan başqa digər turşularla reaksiyaya girməz. Mis H-xlorla reaksiyaya girərmi? Xeyr. Ona görə misi burada mis metalı üzərində sınaqdan keçirdəcək, H-xlorla reaksiyaya girməyəcək, nitrat turşusu ilə reaksiyaya girəcək və açıq aydın bilmiş olacaq ki, hansı qabdakı xlorid turşusudur, hansı qabdakı nitrat turşusu. Növbəti 6-cı sualımıza keçid alaq. 6-cı sualda burada deyir ki, X-in atom sayı, burada sadəcə cavablarını yerinə qoyub hesablamış olacaq biz. Verilən qrafika görə X3, Y-in birləşməsindəki X-in nisbi atom kütləsi və Y-nin qiymətini bizdən istəyir. Y-i verib, hər bir şeyi verib burada. X3, Y, N birləşməsi. Əgər 0,13 mol atom 10 qramdırsa, demək 3 mol atomumuz nə qədər olar? 100 qram. Deməli, mən nə edəcəm? Mən sadəcə yazacam ki, 3x plus y-im neçədir? 14n bərabər edəcəm nəyə? 100-ə.
Bilirəm ki, maddənin nisbi molekul kütləsini tapanda nə edirdim? İndex, bırak nisbatum kütləsi, index, bırak nisbatum kütləsi. Burada sadəcə x-in yerinə ədəd qoyacağım, n-in yerinə qiymət qoyacağım. X-in yerinə 24 qoysam 72, n-in yerinə 2 qoysam 28. 72 plus 28, 100. Doğru cavabımız B variantı. Növbəti 7-ci sualımıza nəzər salaq. Deməli, burada bir üzvi kimyadan olan bir sualdır. Üzvi kimya bölməsindən, polimerlər bölməsindən molekulu birləşmələr. Yuxarıda ayrı-ayrılıqda iki fərqli polimerləşmə reaksiyası verilmişdir. Buna görə hansı ifadələr doğru olar deyir. A və B molekulları monomerlərdir. Əslində biz bilirik ki, polimerləri nə əmələ gətirir? Polimerləri monomerlər əmələ gətirir. Bu doğrudur. Polimerləşmə eyni və ya müxtəlif növ molekul arasında baş verə bilir burada. Baxaq. A plus A plus A plus. Aha, burada eyni molekullardandır. A plus B plus A plus B fikir verin. Burada artıq fərqli molekullardır. Ona görə fərqli və ya eyni müxtəlif növ molekul arasında baş verə bilir. Hər iki reaksiya yeni maddələrin alınması ilə nəticələnir. Bəli, polimerləşmə reaksiyaları monomerlərin birləşərək yüksək miqdar, yəni n sayda polimerlərin əmələ gətirilməsidir. Bu, yeni maddələrin əmələ gəlməsi ilə səciyyələnir. Doğru cavabımız 1, 2, 3. Növbəti yeni bir suallardan 8-ci suala keçid alaq. Hər hansı bir reaksiyanın çox sürətlə getdiyi məlumdur və reaksiyanın ekzotermik olduğu məlumdur. Aha. H2 plus O2 alınıb H2O plus Q. Reaksiyam ekzotermik deyir. Tam diqqət bura. Reaksiya çox sürətlə gedir və reaksiya ekzotermikdir. İlk öncə mən qrafiklərdən ekzotermik olan qrafikləri müəyyən etməliyəm. Yəni, ola bilməz ki, 5 variantın hər hansından birindəsə endotermik olsun. Yəni, bunların hər hansından biri endotermik olacaq. İndi baxım, hansı endotermikdir? Yadıma salacağım. Ekzotermik reaksiyaların qrafiki nə deməkdir? Reaksiyadan alınan maddələrin, yəni məhsulların enerjiləri cəmi reaksiyaya daxil olanların enerjiləri cəmindən çox olmalıdır. Təkrar edirəm, baxın bura. Reaksiyadan alınan burada nədir bu? Reaksiyadan alınan məhsulların enerjiləri cəmi reaksiyaya daxil olan maddələrin enerjiləri cəmindən artıq olmalıdır. Burada deməli A variantım ilə Y variantın 70 olacaq. Çünki bunlar endotermik reaksiyadır. Niyə? Çünki burada görürəm ki, reaksiyadan alınan maddələrin enerji cəmi reaksiya daxil olan maddələrin enerji cəmindən azdır. Deməli, mənim A və Y variantlarım gedər. Çünki endotermik reaksiyadır. Aha, indi isə reaksiyanın çox sürətlə getdiyidir məlumdur. Bu nə deməkdir? Bunun izahını verək. Reaksiyanın çox sürətli getməsi üçün mən aktivləşmə enerjisini bilməliyəm. Bəs aktivləşmə enerjisi nədir? Yəni, kimyəvi reaksiyanın sürətinin sürətli olub-olmaması məhz aktivləşmə enerjisindən asılıdır. Aktivləşmə enerjisini bəs necə tapacaq? Aktivləşmə enerjisi az olanın kimyəvi reaksiyasının sürəti daha yüksək olur. Bunu belə yadda saxlayın. Məsələn, çəkisi 70 kg olan bir insan ilə 100 kg olan bir insanda hansı daha çox sürətlə gedər? Təbii ki, 70 kg olan insan, yəni aktivləşmə enerjisi az olan, yəni çəkisi az olan insan daha sürətli getməyə başlar. Ona görə aktivləşmə enerjisi dedikdə reaksiyaya daxil olanların başlanğıc enerjisi ilə, təkrar edirəm, reaksiyaya daxil olanların başlanğıc enerjisi ilə, reaksiyada, yəni aktiv kompleks arasında, aktiv kompleks nədir? Aktiv kompleks, baxın, məhz bu hissə aktiv kompleks adlanır. Yəni, bunlar arasındakı fərq aktivləşmə enerjisini verəcək. 4, çıxaq 1, 3. Aha, görək indi 3-dən böyük və ya kiçik ədədlər varmı? Böyükdürsə, reaksiyanın sürəti daha yavaş gedəcək, azdırsa daha sürəti gedəcək. Buna baxaq. Deməli, reaksiya daxil olan 4. Aktivləşmə enerjisi aktiv kompleks. Burada aktiv kompleks olur. 3. 4 minus 3. 1. Aha. 3. Artıq bu gedəcək. Bu lazım deyil mənə. Çünki 3-dən kiçik olan, yəni 1 var. Deməli ki, mənim reaksiyanın sürəti daha yüksəkdir. Buna baxıram. Təqribən 4-dən yuxarıdır. Fikir verirsinizmi?
Bu reaksiyaya daxil olan bu aktiv kompleks reaksiya 4'dan çıxacağım təqribən nəyi? 1,5 veya 1,5-sə o da mənə 1'dən yuxarı ədədi verir. Ona görə bir bunlar arasında ən kiçik rəqəm olduğu üçün aktivləşmə enerjim ən az olan burada C variantıdır ki, nəticədə mənim doğru cavabım C variantıdır. Yəni aktivləşmə enerjisi az olanın kimyəvi reaksiyasının sürəti daha sürətli gedər. Növbəti sual 9-cu sualdır. Bu şəkildə gördüyümüz, təbii ki bildiyimiz naftalin birləşməsidir. Naftalindən biz o zamanlar indi də hətta istifadə edirlər. Bəzən güvələrə qarşı, yəni o bərk halda olur, onu yorğan ya döşəklərin arasında qoyurlar. O müəyyən müddətdən sonra buxarlanır. Yəni güvələrə qarşı adətən istifadə olunur, bəli. Otaq temperaturda bərk halda olur, qaz alına keçərək sublimasiya edir. C10H8 qapalı formuluna malikdir. Təbii ki, baxa, C, burada C, H'lar olacaq yanlarında. Çünki iki qat rabitələr var. Hər karbonun iki qat rabitəsi olduğu üçün hər tərəfdən də 4 qol. Baxın, CH'lar alınmış olacaq. Yəni, hesablasaq, C10H8 birləşməsi qapalı formuna malik olacaq. Bir molekulunda SP2 hibrid halında olan 10 karbon atomu var. Bəli, C10, 10 karbon atomudur. Hər biri də SP2-dir. Çünki iki qat rabitə mövcuddur hər bir karbonda fikir versəz. Hər bir karbon atomunda iki qat rabitə birləşib. Aromatik karbohidrogendir. Bəli, müddəalardan neçəsi doğrudur? Elə 5-i də doğrudur. Növbəti keçək 10-cu suala. Bəli, bu əzlər bu sual da yeni tipli suallardandır. Mol maddə miqdarı Avogadro qanununa aid bir sualdır. Burada sürtünməsiz porşen verib. Artıq sürtünməsiz porşen dedikdə mənim ilk olaraq ağlıma gələn nədir? Birinci hal, sürtünməsiz porşen dedikdə P konstantdır. Sürtünməsiz, burada görürəm ki nə var? Maniyyə də var. Fikir verin, burada nə var? Artıq bura gələndə maniyyə var burada. Qarşısını kəsəcək onun, artıq bundan o tərəfə keçə bilməyəcək. Yəni, xaricdən bir atmosfer təzyiq var, baxın buradan. Yəni, bura qədər. İndi diqqətli olun. Burada sabit təzyiqli qablarda P, V bərabərdir NRT düsturun əsasən. Heç bu düsturu yazmasam da artıq bilirəm. R qaz sabitidir, fizikada lazımdır, bizə lazım deyil burada. P konstantdır, V ilə N düz mütənasibdir. N1-in N2-ə nisbəti bərabərdir V1-in V2-ə nisbəti. Yenə deyirəm, bunu hər ehtimala yazdım. Heç yazmağıma ehtiyac yoxdur. Şifahi tapacaq bu məsələni. İkinci, burada hansı hissəyə gəldi? Burada həmçinin ideal qazdan söhbət gedəcək əzizlər. Burada mötəzənin içərisində unutmuşam. İdeal qaz üçün yazmalıydım bunu. İdeal qazlar üçündür bu. İkinci nədir? Mən burada görürəm ki, şəkildəki sistemə 6.10^23 molekul karbon qazı əlavə edilir. Əzizlər, 6.2 vuraq 10^23 sayda bir molekul deyirəmsə, bu neçə mol deməkdir? 1 mol deməkdir. 1 mol nə əlavə edirəm? Karbon qazı əlavə edirəm. Haradan əlavə edəcəm? Buradan əlavə edəcəm bunu açanda. Demək, mənim qabımda nə var? 1 mol qaz var. 1 mol azot qazı var. 1 mol azot qazı olanda həcm nə olub? V olub, diqqətli olun. Və 1 mol da əlavə etdim mən. 1 mol da əlavə edəndə hara gələcək? 2V-yə gələcək. Baxın, bura gəlmiş olacaq. Düzdürmü? Deməli, və əgər demək 1 mol da əlavə olanda həcm nə oldu? Həcm 2V oldu. Harda dayandı? Baxın, bax burada. Burada artıq dayanmış oldu. İndi diqqətli olun. Deyir, mütləq artıq bura qədər bildik. Mütləq temperatur yarıya qədər endirilir. Üçüncü hal, mütləq temperatur yarıya qədər endirilirsə, mən bilirəm ki, temperaturu yarıya endirəndə qazların hissəciklərin, yəni orta kinetik enerjisi, orta kinetik enerjisi də nə olur? Yarıya qədər nə olar? Azalar. Nə zaman? P konstantdır axı. P konstant olduğu üçün nə olacaq? V həcm kiçiləcək. Həcm hara kiçiləcək? Həcm yenidən V istiqamətinə kiçiləcək. Təkrar edirəm. Kinetik enerji azaldığı üçün həcm sabitdirsə, həcm nə oldu? Həcm təkrar kiçilmiş olacaq. Və burada xarici təzyiq nə olacaq? Daxili təzyiqə bərabər olacaq. Bərabərdir xarici təzyiq. Yəni bir atmosfer xaricdən təzyiq var və bir atmosfer daxildən
təzyiqim var. Deməli, təzyiqim, atmosfer təzyiqim nə oldu? Dəyişmədi, elə bir atmosfer olaraq getmiş olacaq. Yəni, Porsche içəriyə doğru gedəcək. Çünki, nə dedik? Daxili təzyiq xarici təzyiqə bərabərdir. Buna görə doğru cavabımız olacaq bir. Belə məsələlərin, çoxdur belə məsələlər yazmışam, amma bu o məsələləri izahını sizə təqdim edəcəm. Sırf düsturla bundan çətin məsələlərimiz var və qarşıda bizi belə suallar gözləyəcək əzizlər. Növbəti sual 11-ci suala baxaq. Demək, reaksiyasına əsasən 12,4 qram P4 bərk maddəsi xlor ilə reaksiyaya daxil olaraq P-xlor 3 birləşməsini əmələ gətirir. Bura mən 4 yazsam 12 edər, 6-nı yazaram bunun qarşısına. Artıq verilənləri mən hər birinin üzərinə yazacağım. 12,4 qram P4 bərk maddəsi, 21,3 qram xlor qazı ilə reaksiyaya daxil olar və ən çox neçə mol P-xlor 3 əldə edilər. Və mən bu məsələni həll etdikdən deyəcəm ki, aza görə hesablayacağım. Yəni az hansıdır, fosfor mu, xlor mu? Bunu hesablamalıyam. 12,4 qram, deməli P4 reaksiyaya daxil olanda 426 qram xlorla reaksiyaya daxil olarsa, bəs 12,4, daha doğrusu 124 qramın 426 qram xlorla reaksiyaya daxil olarsa, 12,4 qramın bəs neçə qram xlorla reaksiyaya daxil olar? Burada görürəm ki, X bərabərdir 42,6 qram edər. Amma mənim başlanğıcımda nə qədər xlorum var? 21,3 qramım var. Amma görürəm ki, az olan hansıdır? Xlordur. Axı 42,6 reaksiya sərf olunma var, 21,3. Deməli, az olan hansıdır? Xlor qazıdır. Deməli, mən xlora görə hesablamamı aparacağım. 21,3 qram xlor X boldursa, 426 qram xlorma da neçə mol? 4 mol. Çünki 4 mol P xloruz əmələ gəlib. Bu da edər X bərabərdir 0,2 mol. Doğru cavabın D variantı hesablayanda hər zaman bunu bununla ixtisar edin ki, sizə rahat olsun. Sonra da aldığınız cavabı da bununla ixtisar edin ki, sizə daha rahat olmuş olsun. Növbəti 12-ci suala baxırıq. CH xlor 3 birləşməsi ilə əlaqəli ifadələrdən hansılar doğrudur? Mən bilirəm ki, CH xlor 3 alkanların trihalogenli törəməsidir. Ümumi qeyd etsək, alkanların halogenli törəməsidir. Xloroformdur, bəli, tibbdə narkoz üçün istifadə edilir, bəli. Metanın ultrabənövşəyi şüalarının təsiri altında xlor ilə əvəz etmə reaksiyasından əldə edilir. Doğrudur, doğru cavabımız 1, 2, 3. Təbii ki, bu metanın CH4 xlorla reaksiyasından, təbii ki, bu reaksiyalar davamlı olaraq reaksiyaya gedir. 1 molundan CH3 xlor, üstə gələ H xlor, 2 molundan CH2 xlor 2, üstə gələ H xlor, 3 molundan CH xlor 3, üstə gələ H xlor, 4 molundan C xlor 4 plus 4 mol H xlor əmələ gələcək. Keçirik növbəti 13-cü suala və yeni tipli, daha bir yeni tipli sualımız var bizim. Bu suala da diqqətlə dinləyin, əzlər. Çünki çox önəmlidir və çox lazımlı bir sualdır. Mühit reaksiyası pH 1 olan 0,5 litr sulfat turşusunu kalium hidroksidlə nənirlər, titrləyirlər. Sərf olunan kalium hidroksidinin malyar qatlığı neçə olar? Burada kalium OH-ın həcmi mililitrdir. Səhv etmirəmsə, bu bircə sınavda düşməmişdir. Buna görə üzrlü hesab edin. Burada mililitrdir. Demək, pH-ın nə olduğu əlavə edilən kalium OH-ın həcmindən asılılığı verir. İlk öncə mən bilməliyəm. H2, SO4 və kalium OH. H2, SO4 qüvvətli bir turşudur. Kalium OH qüvvətli bir əsasdır. H2, SO4-də 2 H var, müsbət. OH-da, kalium OH-da 1 OH var, mənfi. Əzlər, turşu ilə əsasın titirlənməsi və yaxud reaksiyaya daxil olması bir neytrallaşma reaksiyasıdır. pH bərabərdir 7 nə deməkdir əzlər? pH 6-7 mühit reaksiyası bunun, yəni həmin reaksiyanın neytrallaşma reaksiyası olduğunu göstərir. Yəni məhz bu nöqtədə artıq nə baş verir? Neytrallaşma baş verir. Yəni neytrallaşma nədir? H müsbətlə OH mənfi ionlarının sayı bərabərləşir.
əzlən bütün reaksiyalarda, bütün nitrallaşma reaksiyalarında molu belə düzəldəcəksiniz. H müsbətlə OH mənfini sadəcə olaraq bərabərləşdirəcəksiniz. Demək, indi burada nədir? Bu bir nədir? Bu biri mütləq biz bilməliyik. Burada bir, yəni pH bir başlanğıcdan başlayırsa, bu H müsbət deməli, ionlarının qatlığıdır. O da bərabər olacaq 10 üstü mənfi 1. Burada 1 o deməkdir ki, H müsbət bərabərdir 10 üstü mənfi 1. İndi isə mən qatlıqları bərabərləşdirib sadəcə düsturda yerində yazmış olacağım. C bıraq, V vurulsun, hər hansı bir ədədi götürmüş olaq, bu dəyərlik qiymətidir. Dəyərlik qiymətini belə yazacağım, deyəcəm dəyərlik qiyməti nədir? C bıraq, V bıraq, Z, B. Burada demək, hidrogen ionlarının qatlığı 10 üstü mənfi 1. Vurulsun. Demək 0,5 litr verib və burada millilitr verdiyinə görə mən litrə çevirəcəm millilitrə 500 bərabərdir. Nə? Demək qatılıq C, yəni bizdən nəyin qatılığını istəyir? Kalium hidroksidin qatılığı, molyar qatılığı C. Yəni nəyə bərabər olur? H müsbətlə OH mənfilərin sayını biz bərabərləşdirməliyik. C vurulsun. V neçə olacaq? Burada deməli 200-dür. Çünki əlavə edilən kalium OH ənzimi 200-dür. Vurulsun 1. Burada 1 nədir əzizlər? Burada 1 təsir dəyərliyidir. Baxın məhz budur. Və həmin biri biz bu tərəf üçün də yazmış olacaq. Yəni bu tərəf üçün də doğru olmuş olacaq. Yəni təsir dəyərliyimiz dəyişməz. Buradan qatılığını tapsaq biz deməli 500 bölək 200 vuraq 10 üstü mənfi 1 o da bərabərdir. Sıfırlar gedər 2,5 vuraq 10 üstü mənfi 1 o da bərabər edər 0,25-ə. Doğru cavabımız B variantı. Burada bilməliyik biz neytrallaşma reaksiyası nədir? pH mühit reaksiyası 7 olanda pH mühit reaksiyası 7 olduqda nə deməkdir? Baxın pH 1-dirsə 1 mühitdə artıq 6-dan azdırsa burada mühit turş mühitdir. Yəni söhbət turş mühitdən gedəcək. Növbəti 14-cü suala keçək. Aşağıda verilən müddəalardan oksigen qazı üçün doğru olanlarını seçin. Sadəcə oksigenin fiziki xassələrinə aid olan bir sualdır. Saf oksigen eləcə də havadakı oksigen kimyəvi cəhətdən fəal deyildir, doğrudur. Maye oksigen paramaqnit xassəlidir. Oksigen laboratoriya şəraitində maye havanın fraksiyalı disindən əldə edirlər. Xeyr, sənayədə əldə edirlər. Oksigeni sənayədə suyun elektrolizindən alırlar. Sənayədə bəli, suyun elektrolizindən əldə edirlər. 1, 2, 4-dür doğru cavabımız. Növbəti 15-ci suala baxırıq. Üzü birləşmənin 13,8 qramı tam yandırıldıqda 26,8 qram karbon qazı və 0,9 mol H2O əmələ gələr. Üzü birləşməni bilmirəm. X, mən üzü birləşməni yandırıram. Bilirəm ki, bütün üzü birləşmələri yandırdıqda karbon qazı və H2O əmələ gələr. Və burada verilənləri yenidən mən üzərinə yazacağım. Karbon qazın 26,4 qramdır və H2O 0,9 moldur. Görürsün, artıq H2O'nu 0,9 ilə verib. İndi isə mən hesablayacağım. Burada 26,4 olmalıdır, 8 yox. 26,4 qram karbon qazını mən mola çevirib, molla hesablasam daha mənim üçün rahat olacaq. Mən bilirəm ki, 44 qram karbon qazın 1 moldursa, 26,4 qram karbon qazım x edər. Bu eləyər x bərabərdir 0,6 mol. 0,6 mol karbon qazını mən taparam. Və 0,6 mol karbon qazında 1 mol atom olduğu üçün bu elə 0,6 mol atom karbon deməkdir. Karbon, hidrogen və oksigen. İndi 0,9 mol H2O. 0,9 mol H2O ümumidirsə, onun tərkibində 2 hidrogen atomun varsa, bu neçə mol atom hidrogen deməkdir? 1,8 mol atom hidrogen deməkdir, çünki 2-yə vurmuş olacağıq. Və indi bunları qrama çevirsək, üzərindən yazıram 0,6, 0,9, 0,6 mol karbon qazı neçə qramdır onu tapacağım. X-dirsə 1 molum 44 qramdırsa, 1 molum 12 qramdır. Bu edəcək 7,2 qram karbon. 1,8 yazacağım bura. 1,8 qram. Baxın 0,6 mol karbon qazını tapdım. Neçə qramdır? 7,2 qramdır. 1,8 mol hidrogen atomum isə 1,8 qramdır. İndi 7,2 ilə 1,8-i cəmləyərəm. Bu eləyər 9 qram. Ümumi neçə idi? 13,8 qram. 13,8 qramla 9 qram fərqi taparam.
Bu eder 4,8 gram. 4,8 gram oksigenim var. Deməli 4,8 gram oksigen neçə moldur onu taparam. 4,8 gram x'dirsa 16 gram da 1 moldur. Bu edəcək x bərabərdir 0,3 mol. Aha, mən artıq hər birini bilirəm artıq. Deməli karbon, hidrogen və oksigen. 0,6 karbondur, 1,8 hidrogendir, 0,3 oksigendir. Mən bunların hər birini ixtisar etsəm ona vursam və hər tərəfi 3-ə bölsəm, karbon 3, hidrogen 6 və oksigen C3, H6, 3-ə bölsəm burada 2 edəcək, C2, H6, O birləşməsini əldə etmiş olacam. Demək, 16-cı sualda nə deyir mənə? Deyir ki, ion miqdarının zamandan asılıq qrafiki verilib, X bərk maddəsinin suda həll olmasından əmələ gələn ionların miqdarının zamandan asılıq qrafiki verilib. Qrafikə görə X maddəsi aşağıdakılardan hansı ola bilməz? Görürəm ki, kation və anion verib burada. Kation 3N, anion 2N, yəni 3-ün 2 nisbəti var burada. Və mən cavablara artıq baxaraq, buradan bunu təyin edə bilərəm ki, doğru cavabım nədir? Fikir verin məntiqlə. Kalsium 3, 3'ün 2 olan nisbətini tapmalıyam. Yəni doğru ola bilməz, burada alüminium 3'dür. Kalsium 3P2-də 3-2 nisbəti var. Barium 3N2-də 3'ün 2 nisbəti var. Magnezium 3PO4-2-də 3'ün 2 nisbəti. Kalsium 3PO4-2-də kalsium kation, PO4 anion, barium kation, azot anion və s. Demək, kation anyona olan nisbətini bilməli idik burada. Növbəti 17-ci suala baxaq. Bu kimyəvi rabitəyə aid olan sualdır. Buradan 20-20-yə qədər sualları izah edəcəm. Yenə deyirəm, çətin biraz suallar və izah tələb ediləsi suallar olduğu üçün növbəti 20-sini də əlavə olaraq paylaşacağım 20-dən 40-a. Aşağıdakı molekullardan hansının elektron formulu yanlış verilmişdir? Mən bilirəm ki, hidrogen. Hidrogen bir valentlidir. Bir elektron, bir elektron, bir elektronla borla birləşir. Bor 3 tək elektronu var. Bəli, doğrudur. Elə 3 tək elektronla da birləşmə edibdir. B variantına baxaq. B variantında hidrogen karbonla birləşir. Azot. Burada elə cavabımız bu olacaq bizim. Çünki biz bilirik ki, hidrogen 1 elektron, 2 elektron. Burada baxın, bu elektronlar verib doğrudur. Sadəcə belə şaqül istiqamətdə verib. Fərqi yoxdur onun. 1, 2, 3. 1, 2, 3 doğrudur. Baxın, amma azotun 3 tək elektronundan əlavə bir cüt, yəni birləşmə əmələ gəlməsində iştirak etməyən bir cüt 2 dənə elektronu var. Azot sıra nömrə 7, 2, 5, baxın 2S2, 2P3. Bu 3 dənəsi bildik, amma 2 dənəsi də 2 elektron birləşmə əmələ gəlməsində iştirak etmir. Ona görə burada 2 dənə elektron azotda olmalıdır. Ona görə bizim yanlış formulumuz elə bu variantdır. Burada fikir versək, oksigen 2 cütləşməmiş, yəni 2 cüt ortaqlaşmamış deyirlər. 2 cüt belə deyim, birləşmələrin yaranmasında iştirak etməyən elektronlar var. Və digərlərində isə, yəni oksigen neçədir? 8, 2, 6, 6 elektronu, 2, 4, 6 elektronu var. Onların ikisi birləşmə əmələ gəlməsində iştirak edir. Bura diqqətlə baxsaq, 1 elektron burada da oksigenin, 1 elektron burada. Qalanı bu florundur, bu da florundur. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, bəli, 7-ci qrupun əsas yarım qrup elementidir flor. 1, 2, 3, 4, 5, 6, bu da 7. Yəni, 7-ci qrupun əsas, bu da doğrudur. Bu da doğru olmuş olacaq. Bu da doğru olmuş olacaq. Yanlışımız isə budur. Yenə deyirəm, oksigen 2 cüt elektronu var ki, birləşmə əmələ gəlməsində iştirak etmir. 2 dənəsini birləşmə əmələ gəlməsində iştirak edər. Deməli, növbəti sualımıza keçək. 18-ci sual. Verilən reaksiya ilə əlaqəli hansılar doğrudur? X birləşməsi hidrogenləşərək burada aldehid əmələ gəlir. Aldehid hidrogenləşərək Y maddəsi əmələ gəlir. Təbii ki, biz biləcəyik ki, bu sirkə turşusudur. Hətta karbon turşusu desəz də kifayət edər. CH3, CH2, OH etil spirti isə Y maddəsidir. X birləşməsinin qaynama temperaturu Y birləşməsinin qaynama temperaturundan böyükdür. Bəli, bu doğrudur. Niyə doğrudur? Karbon turşularında qaynama temperaturu spirtlərin qaynama temperaturundan yüksək olar. Çünki karbon turşularında
Məhz CH3COOH karboksil qrupunda, bunu mən hidrogen rabitəsində izah etmişəm, hər ikisində, yəni həm karbon turşusunda, həm də spirtlərdə hidrogen rabitəsi mövcuddur və mən də bilirəm ki, qaynama temperaturu biraz problemli hissədir. Ona görə buradan iki sual salmışam. Qaynama temperaturu həm əlaqəlidir iyonların sayından asılıdır, həm də hidrogen rabitəsindən asılıdır. Hidrogen rabitəsi qüvvətli olduqca qaynama temperaturu da yüksəlmiş olur. Bunu mən hidrogen rabitəsini yenidirəm, izah etmişəm. Baxa bilərsiniz, o videoda var. X etan turşusu Y etanoldur. Bəli, doğrudur. X ilə Y bir-birinin funksional qrup izomeridir. Xeyr, bu yanlışdır. Spirtlərin funksional izomeri sadə efirlərdir. Doğru cavab burada 1-2-dir. Qaynama temperaturu yenidirəm. Hidrogen rabitəsindən asılıdır. Burada tam diqqətli olun, çalışın. Növbəti 19-cu suala keçək. Müəllim şagirdləri ilə bərabər bir təcrübə aparmağı qərar alır. Burada qaynama temperaturundan söhbət gedəcək. Yəni 3 qab götürüb, bunun birinci qabına natrium xlorid əlavə edib, ikinci qaba saxaroz əlavə edib 1 mol, üçüncü qaba 1 mol maqnezium xlorid. Bunların hər birinin molu eynidir. Və hər bir qabda qabların qaynama temperaturu arasında müqayisəni istəyir bizdən. Və biz dedik ki, qaynama temperaturu həm hidrogen rabitəsindən asılıdır, həm də kationların miqdarından asılıdır. 1 mol natrium xlorid neçə ion verəcək suda? Natrium müsbət və xlor mənfi. Yəni 2 ion verəcək. Bəs 1 mol maqnezium xlorid neçə ion verəcək? 1 maqnezium 2 müsbət plus 2 xlor mənfi. 3 ion vermiş olacaq. Aha, bəs saxaroza C12H22 O11. Əzizlər, saxaroza C12H22 O11 birləşməsi molekulyar formada həll olunacaq. Yəni, ionlara ayrılmadığı üçün bunun qaynama temperaturu məhz bu iki birləşmənin duzun qaynama temperaturundan daha aşağı olmuş olacaq. Yəni, TB ən kiçik olacaq. Ən böyük olan ionun sayı ən çox olan TC, maqnezium xlorid 3 ion, böyükdür natrium xlorid 2 iondan, o da böyükdür molekulyar formada həll olan saxarozadan. Növbəti 20-ci suala keçirik. Yeni tipli suallardan daha biri. X atomunun normal hal elektron düzülüşü 3P1 ilə bitir. Bura qədər mən məsələmi həll etməliyəm. 3P1 ilə bitirməliyəm. 2-8, 2-2, 3-2, 3P1, yəni 3, 2 plus 8 plus 3, 13 sıra nömrəsi, yəni proton sayı. Mən məsələmi həll etmədən bunun cavabını 14 olduğunu bilərəm. Əgər elementimin sıra nömrəsi 13 olduğunu bilirəmsə, alüminiumun və kütlə nömrəsində bilirəmsə, neytron sayını tapmaq üçün nə edirdik? Atom kütləsindən proton sayını çıxaram, neytronun sayını taparam. Neytronu da atom kütləsi ilə protonun arasına hər zaman yazarlar. Amma bu tip məsələlərin həllini sizə izah edirəm geniş şəkildə. Çünki düşmə ehtimalı çox olacaq Faraday'dan. Demək, X xlor N mayesindən 0,2 Faraday cərəyan keçirilərsə, 1,8 gram X metalı toplanar. X atomunun neytronu neçə olar? Deməli, mən bilirəm ki, X xlor N ionlarına ayrılacaq. Əgər 3P1 ilə bitərsə, sonuncu xarici elektron təbəqəsində 3 elektronu varsa, bunun oksidləşmə dərəcəsi müsbət 3-dür. Demək, bu mənim birləşməm nədir? X xlor 3 birləşməsi. Və katod da deyir ki, X metalına çevirir. Baxın, X müsbət 3-dən gəlir X neytrala. Yəni, burada nə edir? 3 elektron alır. Elektron alır, X neytrala çevirir. İndi, burada demək, 3 elektron keçəndə fikir verin. 3 elektron keçəndə neçə moldur? 1 mol. Bəs 0,2 Faraday cərəyan keçəndə bəs neçə mol olar? Aha, mən artıq 0,2 elektron keçəndə neçə mol olar? Bunu toplayıq. X bərabərdir 0,2 bölək 3 nə mol. Artıq molu tapdım. İndi 0,2 bölək 3 molum əgər keçəndə deyir ki, bu cərəyan keçirilərsə, bax, artıq bura qədər mən nəyi tapdım molu? Bax, bunun həlli qaydası budur, əzizlər. Diqqətli olun, elektrondan söhbət gedir burada Faraday cərəyandan. Mol keçəndə 1,8 gram X metalı toplanırsa katodda, bəs 1 mol keçəndə neçə qram toplanır? Buna A yazıram ki, çünki bu X metaldır, biz onu tapırıq. Bunu da hesablayanda A bərabər edər 27 qrama. İndi 27 qramdırsa, X 27 qram, biz proton sayını da tapmışıq 13, neytron sayı da 14 olmuş olacaq.
İlk 20'ye kadar olan məsələmiz bu kadar. Digər, burada X bərk maddəsinə keçir. Bunu da qeyd edin. Burada daha incəliklər nə ola bilər onu sizə deyim. Bir də təkrar deyim. Baxın, X müsbət 3'dür. X xloru 3. Demək, X müsbət 3'dür. X müsbət 3. Gəlir X neytrala. Niyə? Çünki deyir, katodda, yəni X metalı toplanar. Burada 3 elektron alıb. Əgər 3 elektron cəriyan dövrədən keçəndə 1 mol alınırsa X metalı, bəs 0,2 Faraday, yəni cəriyan keçəndə neçə mol olar? 0,2 bölə 3. Buradan da artıq 0,2 bölə 3'ü 1,8 gram X metalı toplanarsa 1 mola da gramını taparam. Bu da edər 27 gram. Və bu da oldu bizim 20. Növbəti 20'dən 40'a qədərini də izah etmiş olub videonu paylaşacağım.